son günlərdə ölkədə benzinin və dizelin bahalaşması fonunda bir çox sahələrdə qiymət artımı müşahidə edilir. Xüsusən, ölkə ərazisində yanacağın bahalaşması bir çox sahələrdə qiymət artımının davam edəcəyindən xəbər verir. Tüm bunları nəzərə alaraq kommunal qiymətlərdə də artım gözlənilə bilər. Hal-hazırda ölkədə baş verən qiymət artımları kommunal xidmətlərin qiymətləri ilə nə qədər əlaqəlidir? Bir iqtisadçı ekspert Natiq Cəfərli referansa əsas verdiyi açıqlamada deyib ki, kommunal xidmətlər üçün nəzərdə tutulmuş qiymətlərdə artım olması ehtimalı dəyərləndirib. Azərbaycanda kommunal xidmətlər dövlət tərəfindən tənzimlənir, Tarif Şurası tərəfindən isə müəyyənləşdirilir. Bazar iqtisadiyyatı qaydaları burada birbaşa tətbiq edilmir. Buna görə də kommunal xidmətlərlə bağlı qərarın verilməsi hökumətin yanaşmasına bağlı olacaq. Yəni inzibati qərarla qiymətlərin artırılması mümkündür. Ekspert bu il kommunal xidmət qiymətlərində hər hansısa bir artımın olacağını düşünür. Ancaq o ilin sonuna doğru və yaxud da gələn ilin əvvəlində belə bir addımın atılacağını da istisna etmir. Ən azından dizel yanacağının qiymətinin artması, elektrik enerjisinin istehsalında və yaxud da Azərsu, Azərqaz, Azərenerjinin təmir işlərinin xərcinin maya dəyərini artırır. Səbəb isə onların təmir işlərində istifadə etdikləri avtomobillər, yük daşımalar hər biri dizel yanacağı ilə həyata keçirilir. Buna görə də xərclər artmağına artır, ancaq yenə də qiymətlərin artıb artmayacağının qərarını dövlət verir. Yəni inzibati qaydada qərar verilsə, qiymətlər arta bilər. Natiq Cəfərli gələn ilin əvvəlinə doğru kommunal xidmətlərin qiymətlərində də artımın olacağının yüksək ehtimal olduğunu düşünür.